Lənkəran çay sahələrində hazırda ilin ilk çay yığımında bol və keyfiyyətli məhsul götürmək üçün zəmin hazırlanır. Budama işləri aparılır, kobud yarpaqlar kəsilir. Təcrübəli fermer İlyas Əliyev deyir ki, hava şəraitindən asılı olaraq fevral ayının 3-cü 10 günlüyündə budamaya başlamaq daha məqsədə uyğundur. Əgər budamanı eləməsiniz, heç bir şəraitdə keyfiyyətli məhsul əldə eləmək olmadı. Yəni, 3 yarpaqlı fereş əmələ gəlir, 4 yarpaqlı fereş əmələ gəlir. Ona, həm bununla yanaşı olar. Demək, fereşin əmələ gəlməsi kütlənin də artmasına köməklik göstərir. Bugün çayçılıqda demək olar ki, tam əl əməyindən istifadə olunur. Çay mütəxəssisi texnika ilə iş ucuz başa gəlsə də, əl əməyinin daha keyfiyyətli və məhsullar olduğunu bildirir. Sıxlaşdırmış əkinin də əlbəttə ki, əhəmiyyəti daha böyükdür, həm suarmaya qənaət eləyir. Yəni, bir dəfə suarma ilə 10 gündən sonra bir də suarma olur. Kolun dibi daha gec quruyur, alaqların çıxarılmasını, yəni qarşısını alır. Fermerin sözlərinə görə, onların əsas problemi amonim sulfat gübrəsinə olan tələbat və suvarma ilə bağlıdır. Yaşıl çay yarpağının qiyməti də fermeri qane etmir. Belə ki, özəl emal müəssisələri əla növün 1 kiloqramını 1 manata, ikinci növü isə 80-90 qəpiyə götürürlər. Orta hesabla 90-92 qəpiyə 1 kiloqram çay bizə pul ödənilir. Bu da ki, əgər baxanda çox ücüzdür. Əlbəttə ki, satın alma qiyməti də dəyişiklik yaranarsa, istər-istəməz bu torpaq payçılarının bu bitkinin əkilməsinə meyilləri daha artıq olar. Lənkəranda ümumilikdə 1000 hektara qədər çay sahəsi var ki, bunun da yarısı məhsullar, yerdə qalan yarısı isə yeni salınmış çay sahələrdir. Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.